körpə ürəklərdə günəş tək yanan, çətin sınaqlarda məğrur dayanan, istəyi arzusu çağlayan ümman, həyatın ən uca sözüdür müəllim. O da insanlara düz yol göstərən, gözünün nurunu gözlərə verən, həyatda əyrini, doğrunu görən, dünyanın möhtəşəm düzüdür müəllim. Ziyalı olmasa, kör olar millət. Caynaqlar altında hey çəkər zillət. Sənətin hamısı gözəldir, əlbət. Bütün peşələrin gözüdür müəllim. Yəni, mən bu şeiri bir qirayçı kimi deyil, bir şagird kimi səsləndirməyə çalışdım. Və ümid edirəm ki, müəllimləri xoşuna gələcək.